Salam, hörmətli tamaşaçılar, əziz Prime TV izləyiciləri. Əvvəla bizə baxan bütün Azərbaycan tamaşaçıları və bütün dünya azərbaycanlılarını Novruz bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Qoy bu bayram və baharın gəlişi bizə və bizim ailələrimizə, bütün Azərbaycan dünyasına xoş şənliklər və xoş xeyirli günlər gətirsin. Bildiyiniz kimi, biz sizinlə ikinci dəfədir ki, görüşə gəlirik. Sözün açığı bizim bura gəlib çıxış eləmək niyyətimiz yox idi, ancaq bəzi məsələlər bizi həqiqətən vadar eləyir ki, biz gələk burada Gürcüstanda və regionumuzda gedən qeyri-düzgün siyasətin haradasa da bəzi proseslərini açıq-açıq şəkildə burada tamaşaçılara bildirək. Vahid Milli Hərəkat, müxalifətdə olan Vahid Milli Hərəkat Partiyasının Novruz bayramı günü, yəni martın 21-i günü kütləvi mitinqləri keçirildi. Mən bir şeyi diqqətinizə çatdırmaq istəyirəm. Haradasa da 7-8 ay bundan öncə Gürcüstanda bələdiyyə seçkiləri zamanı bizim regionda 130 min Azərbaycanlının içindən qeyri bir Azərbaycanlı namizəd, icrabatçısı təyin olunanda bu bütün Azərbaycan xalqının, regionumuzda yaşayan Azərbaycan xalqının hamısının qəlbində narazılıq doğururdu və bugünkü gündə yenə narazılıqlar davam edir. Lakin dırnaq arası bu məsələyə biraz özlərini haki ilə göstərməklə güya ki, Milli Hərəkatın nümayəndələri bu işə daha çox can yandırırdı ki, niyə Azərbaycanlı olmalı idi, niyə qeyri-Azərbaycanlı oldu. Bu kimi məsələlərdə istəyirdilər ki, özlərini daha da perspektiv və daha da aktiv göstərsin. Lakin Vahid Milli Hərəkat Partiyasının liderləri öz mitinqlərini məhz Azərbaycanlıların milli bayramlarından biri və bəlkə də birincisi Novruz bayramı günü öz mitinqlərini keçirməyi bu artıq o anlamı verdi ki, heç də biz milli hərəkat olaraq sizin xalqın belə deyək bayramları və müqəddəs günləri, yəni bizim siyasətimizə ancaq və ancaq qurban gedə bilər. Mən buradan demək istəyirəm ki, həmin miting əgər davamlı miting deyildisə də, bununla bu Vahid Milli Hərəkatın liderləri bilirdisə də, əvvəlcədən yazılmış bir senarinin davamı idisə də, niyə məhz bu miting martın 21-i Novruz bayramı günü keçirildi? Bu miting martın 20-si də ola bilərdi, 22-si də ola bilərdi, 25-i də ola bilərdi, bu gün də ola bilərdi. Lakin 21-i günü millətimizin, Azərbaycan xalqının həmin günü, bayramı günü bu mitingin keçirilməsi artıq o demək idi ki, biz bir müxalif özlərini ana müxalifət kimi, dədə müxalifət kimi haki ilə göstərməklə, yəni bu onu bildirirdi ki, bizim yəni bu gündə sizə verdiyimiz vədlərin artıq gələcəkdə sıfıra bərabər olan bir vədlərdir. Mən üzümü tutub buradan Vahid, bizim regionda Vahid Milli Hərəkat Partiyasının xüsusi səlahiyyətli nümayəndələrinə demək istəyirəm ki, deməli biz fikirləşirik ki, bu mitinqdən sonra əgər regionumuzda Allah göstərməsin və əgər bu ssenari davam eləyərsə, yenə də Azərbaycanlı və qeyri-Azərbaycanlı problemləri baş verərsə də, Milli Hərəkatın xüsusi səlahiyyətli nümayəndələrinin artıq heç birinin mənəvi haqqı yoxdur ki, bu cür proseslərə qoşula və burada deyək ki, o Azərbaycanlı yeri idi, nəyə görə orada gəlib qeyri-Azərbaycanlı oturub və bunun timsalında olan məsələlərə qoşula. Artıq Milli Hərəkat Partiyası bizim regionumuzda milli məsələlər üzrə mənəvi haqqı yoxdur ki, burada çıxışlar eləyələr, ona görə də Milli Hərəkatın liderləri bunu bildikləri üçün qəsid bəlkə də mən deyərəm ki, Azərbaycan xalqına növbəti bir təhqiramiz ssenari yazdılar və həmin ssenarinin də nəticəsi oldu ki, camat burada bayram keçirir, onlar orada etiraz aksiyalarına çıxıblar. Çox yaxşı nöqtəyə gəldik, toxunduq. Yəni, işsizlik, ümumiyyətlə, Gürcüstanda problemləri saysaq, yəni, heç rəqəmlər də acizdir problemlərin saymağının qarşısında. Çünki problemlərimiz artıq yerdən ulduzlara qədər gedib çatıbdır. Lakin biz bölgəmizə qayıdaq, deməli bizim rayonumuzda, Marinyolu rayonunda güya bu işlə təmin olunmaq üçün konkurs təşkil elədilər. Marinyolu rayon icra batçısı Mirab Topçişvilinin batçılığından bu konkurs həyata keçirildi və konkursun necə baş verdi?
Deməli, konkursda kəsilənlər, yəni imtahanı keçə bilməyənlər, imtahandan kəsilənlər bugünkü gün yenə də oturub icra hakimiyyətində oturub işlə təmin olub və işləyirlər. Ümumiyyətlə, bu konkursda, deməli, hesabat vaxtında konkursdan keçən və keçməyən hər bir insan əgər bu rayon icra batısı, meyrab topçişibliyə yaltaqlıq, məddahlıq edirsə də, çağırıb onun hesabatında deyir ki, 2 toplayaqçının cəmi nədir? Yəni, 2 toplayaqçı neçə illir? Ancaq tanımadığı bir şəxs gələndə, yəni buna yaltaqlıq eləməyən, buna məddahlıq eləməyən bir şəxs gələndə, hansı ki, imtihandan keçib, ona başlayır ki, deməyə, Almaniyanın prezidenti Hitler evdə nə danışmışdı? Yəni, bu cür bu absurd məsələlər, bu cür gedişət artıq hakimiyyəti, bu iqtidarı, xalqı iqtidardan üz döndərməyə vadar eləyir və nəzərə alsaq ki, artıq növbəti parlament seçkilərdə gəlib dayanıbdır. Haradasa 2-3 aydan sonra bəlkə də seçki qavağı təşviqat, təbliğat, təşviqat qrupları yaranıb, öz seçki qavağı təbliğatlarını eləyəcəklər. Yəni, gərək hakimiyyət nəzərə ala ki, növbəti parlament seçkilərində əgər qələbə üçün, yəni tamamilə şuarlarla zəncil olunmuş çıxışlarla yox, əməllər üçün, xalqın qayğısına qalmaq üçün hakimiyyətə gəlmək istəyirlərsə, gərək bunu bugündən, bəlkə də artıq bugün o eləsələr də gecdir, amma gənə bugündən bu proseslərə başlamalıdırlar. Ancaq Gürcüstanda bildiyiniz kimi milli azlıq olan azərbaycanlıların başında yenə də problemlər hələ də hökm sürür bizim üzərimizdə. Təsəvvür eləyin, 5 nəfər bir azərbaycanlı qrup, hansısa bir qrupun nümayəndələri, 5 nəfər insan hansı hakimiyyət gəlirsə gəlsin oradadırlar. Yəni, bunlara görə fərqi yoxdur. Bu, bugün burada, sabah orada, bürsün tamamilə başqa bir yerdə. Bunlar buna alışmış bir insanlardır. Məsələn, götürək bugün müşavir işləyən azərbaycanlı Savalan Mirzəyevi. Savalan Mirzəyev 2012-ci ildə sonuncu Gürcüstan parlament seçkilərində keçmiş iqtidar Vahid Milli Hərəkatın dönəmində deputatlığa və parlamentə namizədlərdən biri idi. Ancaq parlament seçkilərindən cəmi bir həftə sonra keçdi gəldi indiki iqtidar Gürcarsu Hərəkatının dönəmində bəlkə də ən böyük vəzifədə özünə yer tutdu. Yəni, mən buradan özümü tutub hakimiyyətə, iqtidara bildirmək istəyirəm ki, əgər Savalan Mirzəyev və Savalan Mirzəyevin timsalında olan bəzi şəxslər, hansı ki, bunlar üçün siyasi mövqe yoxdur, bunlar elə kim gəlir gəlsin onlarla irəlləməyə hazırdırlar. Mövqe olmayan bir insanlar, əgər bu insanlar, yəni Gürcüstanda işlə təmin olunmaq elə 5 nəfər Azərbaycanlıya aiddirsə də, nəzərə alsaq da bu camatın bu qədər problemi varsa, niyə, məsələn, bunu açıq-açıq şəkildə gərək iqtidar bildirək ki, kimin gəlişindən asılı olmayaraq, hansı hakimiyyətin gəlişindən asılı olmayaraq, ancaq azərbaycanlıları bu 5 nəfər təmsil edəcək işlə təmin ancaq bu 5 nəfər olacaq. Həmən vaxt gərək bizim bu Azərbaycan xalqına da biraz hakimiyyətin yazığı gəlsin, çünki bu qədər problemlərdə valideynlər qəpiyin üstünə qov, öz boğazından, ceymindən keçib ancaq uşaqlarını ildə 3000-3500 lari təhsil haqqı verməklə ali məktəblərdə, ali təhsil ocaqlarında oxudurlar ki, bu uşağın gələcəyi üçün yaşıq işil yandırılsın və gələcəkdə işlə təmin olunsun. Lakin əgər bu təhsil heç bir yerə keçmirsə də, bu diplomun vabşi ümumiyyətlə bu proseslərə işlə təmin olunmağa heç bir adiyyəti yoxdursa, elə həmişə bu 5 nəfərin iştirakı ilə hakimiyyətimizdə Azərbaycanlılar təmsil olunacaqsa da, nəyə görə bu insanlar universitetdə oxuyurlar, bu insanlar diplom alırlar? Məcər onların, valideynlərin zəhməti hədərə getmirmi? Bu cür qıtılıq vaxtı olan, belə deyək, həm siyasi, həm ictimai krizcə düşmüş Gürcüstanda 3000 lari, 3500 lari məcər azmı bir məbləğdir? Hansı ki, təhsil haqqına yönəlir və deməli, uşaq birinci kursdan 5-ci kursa qədər, universiteti bitirənə qədər bəlkə də 15000-20000 lari onun valideyni ona zəhmət çəkir, puludur. Hanı bu zəhmətləri niyə qiymətləndirmirlər? Desinlər ki, artıq bu Mirzəyev Savalan kimilərinə, yəni bunlar artıq hakimiyyətdə Azərbaycanlı, deyək ki, Azərbaycanlılar
azərbaycanlıların işlə təmin olunduğu yerlərdə artıq Mirzəyev Savalan və onların timsalında olan bəzi 5-6 nəfər insan artıq orada krallıq özlərinə elan ediblər. Yəni gərək hakimiyyət də deyək ki, bizə açıq-aşkar əgər bu proses yalan deyilsə, gərək deyək ki, bunlar öz krallıqları sona yetəndə, yəni qocalıb artıq dünyadan gedəndə və yaxud qocalıb pensiyaya çıxanda növbəti bir Azərbaycanlı gəlib bunun yerini tutmalıdır. Əgər belə bizə bu cür müraciət eləsələr, biz də bilərik ki, indən belə yəni valideynlər artıq öz uşaqlarını oxutmasınlar, yalan yerə pullarını hədər eləməsinlər. Havaqı o qocalar, bu da onu ölçüb biçər, yəni fərqə baxar, öz oğlunu yox, o oğlun oğlunu oxudar. Yəni nəvəsi oxuyar gələr ki, çünki onun nəvəsinin yekələrini boya başa çatıb. Birinci kursa girməyinlə deməli Mirzəyev Savalan kimilərinin qocalmağı elə üst-üstə düşəcək. Yəni bu da gələr ona əvəz edirlər. Yox, əgər bu belə deyilsə də onda mən dövlətimizdən, dövlətimizin başçısından xahiş edirəm ki, bu məsələlərə biraz ciddi yanaşa, gərək onlar baxa görə Gürcü Arzusu hərəkatının 2012-ci ildə yəni müxalifətdə olduğu dönəmində kim idi onlarla bir yerdə olan, kim idi onların gəlişini istəyən və həmin gəlişini istəyənlər bu gün artıq özlərinə siyasi müxalif partiyalarda yer axtarırlar. Bəziləri neytral mövqe özlərinə saxlayırlar. Bir tərəf mövqeydə durmaq istəyirlər. Ümumiyyətlə 12-ci ildə Gürcü Arzusu hərəkatının hakimiyyətə gəlməyini istəməyənlər, Gürcü Arzusunu hərəkatının fəallarını, gənc aktiv fəallarını hədə qorxu ilə təzyiq eləyənlər bugün oturublar hərəsi yenə də hökm verməklə və Gürcü Arzusu fəallarını belə deyək, öz yalanlarınla, palanlarınla və milli hərəkata xas olan bu şantajlarınla elə deyib gülməklə məşğul olurlar. Deməli, mən bayaq da qeyd elədim, keçən birinci çıxışımda da qeyd eləmişdim. Biz yenə də qayıdırıq öz regionumuza, Marmol rayonuna. Marmol rayonundan belə deyək ki, hər bir şəxsin, hər bir ailənin bəlkə də 89-90%-nin bütün həyatı problemdir. Yəni yaşayışı atdıqları addım problemdir. Sağa da baxanda problem, sola da baxanda problem. Bu problemlər nədir? Bu problemlər çoxdan ancaq mən xülasə bildirmək istəyirəm ki, məsələn, təhsillə bağlı yenə də problemlər qalmaqdadır və daha da artmaqdadır və davam eləməkdədir. Səhiyyə ilə bağlı heç bir hələ hakimiyyətin, bu iqtidarın baxmayaraq ki, əvvəl vədlər vermişdilər, ancaq səhiyyə ilə bağlı heç bir vədlər yerinə yetirilməyib, xalq əziyyət çəkir. Bu cür problemlər, bu cür mənfi hərəkətlər olduğu bir vaxtda təsəvvür eləyin, gündəmi dəyişdilər. Gündəm nə tər dəyişdirildi? Deməli, keçmiş Kvemo Kartilinin qubernatoru Levan Mamaladzenin artıq vətənə qayıdışı haqqında söz söhbətlər demək olar ki, gündəm şəkilinə gəlibdi. Ancaq biz heç gözləmirdik ki, hakimiyyət bunun Levan Mamaladzenin vətənə qayıdışı haqqında eşitdiyi sözlərə belə bir mənfi bir reaksiya görsədiydi. Necə ki, Marmol rayonunda biz artıq bunu gördük. Şübhəsiz ki, Levan Mamaladzenin bura gəlişini istəməyənlər çoxdur və onların ən birincisi siyasi arenada bugün olan Vahid Milli Hərəkat Partiyası və Vahid Milli Hərəkat Partiyasının dəyirmanına su səpən başqa-başqa partiyalardır. Hansı ki, özlərini Milli Hərəkat Partiyasına qarşı müxalifətdə görsədib, ancaq Milli Hərəkatla iş birliyi görən, məsələn, Respublikaçılar Partiyasını mən deyə bilərdim. Bu gün Levan Mamaladzenin gəlişini istəməyənlərin demək olar ki, ən birincisi Milli Hərəkat və Respublika partiyalarının bircə koalisiyasıdır. Bunu səmimi mən etiraf eləyirəm. Məsələn, mənim yaşımda olan başqa cavanların da cavanlardan soruşsanız, biz təbii ki, 95-ci ildən 2003-cü ilə qədər çox uşaq yaşlarındaydıq və Levan Mamaladzenin Kvemo Kartildə işlədiyi vəzifədə və Gürcüstandan 2003-cü ildə Gürcüstanı tərk eləyənə qədər bu ərəfələrdə biz çox cavan idik. Demək olar ki, çox uşaq idik və biz siyasəti hələ bilmirdik. Ancaq bugünkü gün bildiyiniz kimi siyasətdə yaş fərqi yoxdur, hamı eyni statusa malikdir. Lakin bugünkü gün biz həm valideynlərimizdən, həm axsaqqallardan, həm
yaşı 40-a çatanlardan və 40-ı keçənlərdən, hətta o cümlədən bəzi siyasətçilərdən Mamalac Elevan haqqında sual verəndə aldığımız informasiyanın 80%-nə əsasən həqiqətən Levan Mamalacı Kvemu Kartilidə hakimiyyətin, iqtidarın azərbaycanlılarla olan mehribanlığını sübut eləmişdi. Çox təəssüflər olsun ki, Levan Mamalacinin gedişindən sonra hələ Kvemu Kartiliyə ikinci elə bir gürcü siyasətçi gəlməyib ki, necə ki Levan Mamalaci kimi özünü xalqa sevdirsin və xalqı da özünə sevdirsin. Levan Mamalaci demək olar ki, regionumuzda 70-75% ailələrin xeyir və şər işlərində iştirak eləmiş bir insandır. Təbii ki, öz vəzifəsi üçün başqa kimlərisə qurban vermək Levan Mamalaciyə xas olan bir şey deyildi. O ancaq Milli Hərəkata və Milli Hərəkatın dəyirmanına su səpən partiyaların xas işləridir. Ümumiyyətlə, mən bir nöqtəyə nəzər salmaq istəyirəm. Bu yaxınlarda Levan Mamalaciyə dəstək kampaniyası adlı bir aksiya keçirildi Tiflisdə, deməli Prezident imarətgahının qarşısında. Təsəffür eləyin, Levan Mamalaciyənin özü 12 ildir burada olmaya-olmaya Marnol rayonundan 500 nəfər adam könüllü olaraq həmin aksiyaya qatıldı və Levan Mamalaciyənin gəlişinə demək olar ki, həm mənəvi və həm də fiziki şəkildə qol çəkməyə hazır oldular. Lakin indiki iqtidar və bundan əvvəlki bu Milli Hərəkatın dönəmində olan şəxslər əgər bir aksiyaları, bir mitinqləri olarsa və yaxud bir tədbirləri olarsa, kimisinə psixoloji təsir göstərməklə, kimisini hədə qorxu gəlməklə, ki, vəzifədədirsə vəzifədən kənarlaşdırır kimi bir hədə qorxu gəlməklə və maddi əsası odur ki, maddi vədlərlə insanları aksiyalara, tədbirlərə yığırlar və özlərinin, belə deyək, ölçü götdüyü vahidi kütləyi onlar ora yığa bilmirlər. Necə ki, Levan Mamalaciyənin dəstək kampaniyasına könüllü gedən şəxslər kimi. Məsələn, belə bir artıq gündəmdə olan belə bir söz və bizim regionda sözlər var ki, deyirlər ki, Levan Mamalaci Gürcüstana gəlir və yaxud Gürcüstana gələ bilər. Təbii ki, bu sözün müəlliflərini mən çox savadsız adlandırıram. Çünki onların dediyinə əsasən güya ki, Levan Mamalaci ya Braziliyaya, ya Kanadaya, ya Argentiniyaya səfər eləyir. Elə deyiliş tonu, elə deyirlər ki, Levan Mamalaci Gürcüstana gəlir. Yəni, Levan Mamalaci güya hansısa bir xarici devlətə gedir. Ancaq xeyr, Levan Mamalaci öz doğulduğu, öz boya başa çatdığı, ali təhsil aldığı vətəninə qayıdır. Vətən insan üçün, qərib üçün vətən heç vaxt xarici dövlət sayılmayıb və xahiş eləyirəm bizim siyasətçilərdən də bu cür deyilişlərə artıq son qoysunlar. Levan Mamalaci öz vətəninə gəlir və vətənində onu gözləyən minlərlə, bəlkə də 10 minlərlə insanların demək olar ki, həqiqətən köməyinə gəlir. Mən yenə qayıtmaq istəyirəm bu məsələyə. Deməli, keçmiş Kvemu Kartilin qubernatoru Mamalaci Levanın bizim bölgəmizdə gəlişini istəməyənlər və ona qarşı, belə deyək, qeyri-düzgün siyasi formada sözlər deyən insanları üzümü tutub demək istəyirəm ki, deməli, Marnol rayonunda siyasətlə məşğul olan və siyasətçi insanların 95%-ni həmin Levan Mamalaci siyasi arenaya çıxartmışdı. Levan Mamalacinin köməyi olmasa, onların biri toylarda müzikantlıq eləyirdi, biri bazarda nə bilim nə iş görürdü, biri, deməli, həmin ərəfələr, 90-cı ildə olan ərəfələr keçmiş iqtidardan, qorxusundan meyvə tərəvəz satmaq adıyla Rusiyaya qaçmışdı. Bunların hamısını bir yerə toplayıb, toplum vəziyyətinə gətirib və bugünkü siyasi arenaya çıxardan məhz Levan Mamalaci olmuşdu. Biz, mən nəyə görə şəxsən Mamalaci Levanın tərəfindəyəm və onun gəlişini istəyənlərdən biriyəm. Ona görə ki, məndə olan informasiya əsasən və çoxluğun da rəyi, fikri bunu təsdiq eləyir, üst-üstə düşür ki,
Levan Mamaladzenin ən yaxşı xüsusiyyətlərindən biri bəlkə də birincisi odur ki, öz kollektivinə və öz dostlarına sahib çıxmağı bacaran bir şəxsdir. Gəlin baxaq, bu gün Marmon rayon icra hakiminin yanına gedəndə hər hansı bir məsələ üçün insanın qabağına şərt qoyur ki, sən buna, məsələn, sən flankəsinlə oturma, durma, sən flankəsə yaxın getmə, sən belə eləmə, sən elə eləmə. Və axırda da həmin insanın olmadığı xüsusiyyəti həmin insanın boynuna qoymaqdır. Təbii ki, belə bir qeyri-normal eyfariya ilə bu hakimiyyətin, bu hakimiyyətdə, bu iqtidarda gedən prosesləri ictimaiyyətə təqdim eləmək qəti qadağandır. Heç kim buna icazə vermədiyi halda Marmon rayon icra başçısı və iqtidarın bəzi dırnaq arası nümayəndələri özlərini çox təəssüf ki, elə aparırlar. Lakin mən yenə qayıdıram. Kvemo Kartili bölgəsində 95 və 2003-cü illər arasında 95-dən 2003-cü ilə qədər Levan Mamaladzenin gördüyü işlər həm Gürcü xalqına, həm Azərbaycan xalqında heç bir fərq qoymaması və onları özü üçün dost seçməsi və yenə deyirəm, bu gün Levan Mamaladzenin bura gəlməyini istəməyən çox az sayda olan siyasətçilərin özünü çörəklə, işlə və siyasi arenada təmsil olunmasını və məhz Levan Mamaladze gündəmə gətirmişdi və Levan Mamaladzenin həmin işdə böyük zəhməti keçmişdi. Deməli, mən Milli Hərəkatın, Vahid Milli Hərəkat Partiyasının devrində, hakimiyyətdə olan devrində təhsil naziri Dimitri Şaşkin Marmon rayonunda, USAID mərkəzində mən onunla siyasi debatda oldum. Mən həmin və o Milli Hərəkatın, belə deyək ki, partiya üzvləri də həmin ərəfədə orada iştirak eləyirdilər. Deməli, mən orada çox şeyləri gördüm, çox şeylərin şahidi oldum. Təsəvvür eləyim, bu iqtidarda işlə təmin olunmuş və bu hakimiyyətdən aylıq alan, bu hakimiyyətin çörəyini yiyən bəzi müəllimlər bugünkü iqtidara qarşı çıxıb və özlərini hansısa bir müxalif yönlü siyasi partiyalarda görməyə artıq alışıblar. Təsəvvür eləyin, orta məktəb şagirdləri yeni il ərəfəsində Milli Hərəkatın Marmon rayonuna ezam olunmuş sədri İmamquliyev Əhməd ilə birgə oturub yeni il şənliyini keçirib və orada şəkillər paylaşırlar. Əgər bugün orta məktəb şagirdləri, orta məktəbdə bu hakimiyyətdən aylıq alan və bu hakimiyyətə qarşı çıxan müəllimlər bugün gedib Milli Hərəkatla oturub dururlarsa da, onların tədbirlərində olurlarsa, təbii ki, sabah Milli Hərəkatın mitinglərində bu insanlar iştirak edəcəklər. Və nətər ki, 21 martda biz artıq bunun şahidi olduq. İndi düzdür, deyirik, ancaq Kamanlar müəllimin, məsələn, vaxtında heç bir müəllim, heç bir orta məktəb müəllimi, heç bir şagird siyasətlə məşğul olmurdu. Çünki icazə yoxdur, qəti qadağandı. Ancaq bugünkü Rononun, mən deyərdim ki, zəifliyi nəticəsindən artıq müəllimlər bu hakimiyyətdən üz döndərmək istəyirlər. Bu iqtidardan uzaqlaşıb özlərinə bir siyasi yönlü bir müxalif partiya tapıblar. Müxalif yönlü siyasi partiya tapıblar. Yəni bu gedişatla biz hara qədər gedəcəyik? Və bu gedişatla bu iqtidar, bu hakimiyyət əgər bizim regionda parlament seçkilərini udmağı planlaşdırırsa, bu çox bir səhv fikirdir. Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə təbrik eləyirəm və biz burada heç kiminə tənqid nə təhqir eləmirik, biz ancaq siyasi tənqidlər eləyirik. Çünki hər bir siyasətçi, hər bir oponentimiz və oponentlərimiz və o cümlədən paralel olaraq biz də kiminsə də oponenti və oponentləriyik. Hər bir siyasi tənqidə dözüm olmalıdır və kimin arzusu, kimin fikri, kimin sözü varsa da mən özümün və təşkilatımızın adından onları bu studiyaya teledebat formada, siyasi debata dəvət eləyirəm. Sonda yenə də bayramınız mübarək olsun, sizə xoş günlər, uğurlar arzu eləyirəm. Sağ olun, var olun.